Ermənilərin Azərbaycanın Qarabağ bölgəsində yerləşdirilmiş Rusiya sülh məramlı missiyasının hərbiçiləri üzərində qadın kartı oynaması haqqında artıq bir neçə dəfə informasiyalar yayılıb. Bu informasiyalar içərisində Rus hərbiçilərinin müxtəlif xəstəliklərə yoluxması, erməni qızların hamilə qalması kimi faktlar diqqət çəkib. Bu videoda isə Xankəndi yaxınlığında xidmət keçən Rus əskərlərinə gətirilmiş erməni qızlar bir nəfər vasitəçilə Rus əskərlər arasında anlaşma və uğurlu anlaşmadan sonra erməni qızlarla görüşə getmələri əks olunub. Qeyd edək ki, bu görüntülər İrəvan erməniləri tərəfindən istiza ilə qarşılanıb. Onlar sosial şəbəkələrdə Qarabağdakı erməniləri Rus hərbiçilərin qulluğunda bütün xidmətlərlə olduqlarını yazıblar.